Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Fevralın 16-dan etibarən Bakıda və Abşeron yarımadasında hava şəraiti kəskin dəyişəcək. Referans Azbaku S istinadən xəbər verir ki, fevralın 16-ı gecədən etibarən havanın temperaturu 1 dərəcəyə düşəcək. Yağıntı olacaq. Bəzi yerlərdə sulu qara keçəcək. Fevralın 17-si gündüz havanın temperaturu 0 dərəcə olacaq. Gecə isə 2 dərəcə şaxta olacaq. Fevralın 17-i də sulu qar yağmağa davam edəcək. Fevralın 18-si gündüz 2 dərəcə isti, gecə 1 dərəcə şaxta olacaq. Fevralın 18-i də paytaxtda sulu qar yağmağa davam edəcək. Yalnız fevralın 19-dan etibarən yağıntı kəsiləcək. Havanın temperaturu tədricən artacaq, gecələr dərəcə temperatur olacaq.